Salam hörmətli izləyicilərimiz, bu günləri biz koronavirusun qarşısının alınması haqqında söhbət açacağıq və bugünkü qonağım Almanya'nın Düsseldorf şəhərində yaşayan xanım Ülkər Fəttahovadır və hətta onu qeyd edim ki, Ülkər xanım artıq özü də peyvənd olunmuşdur. Almanya'da koronavirusun qarşısının alınması üçün nə kimi tədbirlər görünür? Bu haqda fikirlərinizi bizimlə bir tip işçisi kimi bölüşə bilərsiniz mi? Almanya'da koronavirusla əlaqəli hər yerdə olduğu kimi məktəblər bağlı, restoranlar bağlı, məsafə saxlamamız lazım, maska taxmamız lazım. Mən özüm bir tip işçisi kimi, Düsseldorf şəhərində Marien Hospitalda bir tip işçisi kimi çalışıram. Şəxsən bizə xəstələr gəldiyində ilk öncə test götürürük, pozitivdir yoxsa negativdir. Pozitiv olan xəstələr müalicə olunur, ağır xəstələr inqalyasiya vasitəsilə, preparatlar vasitəsilə müalicə olunur. Hər yerdə olduğu kimi Almaniyada da restoranlar bağlı, məsafə saxlamamız lazım, maska taxmamız lazım, məktəblər bağlı. Hal-hazırda uşaqlar həftədə 2 dəfə dərs alırlar, onlayn dərs alırlar. Koronavirus Almaniyada hal-hazırda 100 min nəfərdən ən azı 200-ü bu xəstəliyə yoluxub. Ən çox yaşlar arasında ölüm hadisələri baş verib, yaşlar arasında, yaşlı insanlar arasında. Bu səbəbdən də Almaniya bu virusun qarşısını almaq üçün peyvəndlərə başlanmışdı. Artıq yaşlı insanlar, tibb işçiləri peyvənd olunurlar. Mən özüm peyvənd olmuşam. Peyvənd kitabcam da var hal-hazırda. Göstərə bilərəm də. İlk öncə məni çox qorxudurdular. Sən necə risk elədin, bu peyvəndi vurdurdun, niyə vurdurdun, hələ cavansan, ailən var, uşaqların var, nədən buna razılaşdın? Yəni, mən heç bir şeydən qorxmadan, çəkinmədən bir tibb işçisi olaraq ilk peyvəndim fevral ayının 4-də vuruldu. İkinci peyvənd 21 gün sonra vurulmalıydı. İkinci peyvəndimi dünən vurdurdum. İlk peyvənddə heç bir əlamətlər olmadı. Normal bir şey. Dünənki peyvənddə azacıq yəni yeri ağrıdır. Bir də bu gecə azacıq temperatur oldu. Yəni qızdırma oldu. Bədən temperaturu yüksək oldu. Yəni, əlavə heç bir ciddi, yəni qorxulası heç bir əlamətlər olmadı. Şükür Allaha, indi də sizin yanınızda. Yəni, çox yaxşı, özümü çox yaxşı hiss edirəm. Almaniyada peyvənd hal-hazırda könüllüdür. İlk öncə 80 yaşından yuxarı insanlara, tibb işçilərinə və tibb sahəsində işləyənlərə vurulur. Amma yenə də tibbdə işləyən tibb işçilərinin çoxu yəni könüllüdür, məcburi, heç kəs məcburi deyil. Yəni burada heç bir qorxulu bir şey görmürəm. Hər kəsi də qorxmamağa səsləyirəm. Hətta bizdə işdə belə həkimlər belə peyvənd vurulub hamısı. Yəni qorxulu bir şey olsaydı həkimlər belə razılaşmazdı. Yəni heç kəs qorxmasın, hər kəs ürəkli olsun. Şəxsən mən öz aləmi də, həyat yoldaşımı da səsləyirəm peyvənd vurdurmağa. Amma peyvəndlər 18 yaşından yuxarı, yəni uşaqlara icazə yoxdur peyvənd vurulmağa. Uşaqlar ən azı 18 yaşı olmalı və Almaniyada o qanundur, 18 yaşlı uşaqlar 18 yaşı olsa belə valideynlərin imzası olmalıdır. Hətta valideynlər razıdır, yoxsa narazıdır. Yəni, hər kəsi qorxmamağa, ürəkli olmağa, peyvənd olunmağa səsləyirəm. Hal-hazırda mən özümü çox yaxşı hiss edirəm. Heç bir mənfi fəsadları yoxdur. Çox adam danışır. Mən özüm şəxsən Facebookda oxudum. Bir insan peyvənddən 17 dəqiqə, 18 dəqiqə dünyasını dəyişmiş. Hamısı şayədir. Heç bir kəs, şəxsən bizim, mən çalışdığım klinikada 80% insan peyvənd olmuş, heç kəsin həyatını dəyişdiyini görməmişəm.
Yəni baş ağrısı, bədən temperaturun qalxması, öskürək, boğaz ağrısı belə bir simptomlar ola bilər. Amma heç kəs dünyasını dəyişməmiş, hər kəs ayaqda, hər kəs sağlam. Peyvənd vurdurmaq o demək deyil ki, insan koronavirusa tutulmayacaq və yaxud da ki, peyvənd vurdurdu, tam sağlamdır. Yəni, onlar heç bir rol oynamır. Peyvəndlər də bildiyim qədərilə 3 ölkədən gəlir. Birisi Amerikadan, o biri peyvənd Rusiyadan gəlir. Peyvəndlərin özünün saxlama müddəti var. Neçə dərəcədə saxlanmalıdır? Məsələn, Amerikadan gələn peyvənd -7 dərəcədə olmalıdır. Mən vurdurduğum peyvənd Amerikadan gələn peyvənddir. 98% insanı qoruyur, koronavirusdan qoruyur. Orada 2% rol oynayır. Yəni 98% insanı koronavirusdan qoruyur.